Oktyabr ayında orta hesabla bir ailəyə ödənilən ünvanlı dövlət sosial yardımı məbləği artaraq 236,7 manatdan 270,2 manata çatıb. Dövlət Sosial Müdafiə Fondunun İctimaiyyətlə Əlaqələr Departamentindən Oxu24.com-a verilən məlumata görə, bu da ötən il müvafiq dövrü ilə müqayisədə 14,1% artım deməkdir. Azərbaycanda 12 yaşdan yuxarı şagirdlərin məcburi vaksinasiya olunması ilə bağlı tapşırıq yoxdur. Bunu reportun açıqlamasında Təhsil Nazirliyinin Ümumi Təhsilin Təşkili və İdarə Olunması Şöbəsinin müdür əvəzi Orxan Abbasov deyib. Nazirlik rəsmisi bildirib ki, Səhiyyə və Təhsil Nazirliyinin birgə yaydığı məlumat sadəcə tövsiyə xarakterlidir. Düşünmürəm ki, bugünə qədər həmin yaşda olan hansısa şagirdin peyvənd olunmadığına görə məktəbə buraxılmamasına dair bir fakt var. Belə hadisə olmayıb. Yenə də təkrar edirəm ki, bu sadəcə tövsiyədir. Əgər aidiyyatı qurumlar belə bir qərar veribsə, deməli bunun əsasında tədqiqatlar və elmi araşdırmalar dayanıb. Qeyd edək ki, ölkədə oktyabrın 5-dən 12-15 yaşlı yeniyetmələrin vaksinasiyasına qərar verilib. Müvafiq tibbi göstərişlərə və hər iki valideynin razılığına əsasən həmin yeniyetmələrə COVID-19 əleyhinə Pfizer peyvəndi vurula bilər.